Doğum günü münasibətiyle mənə çox sayılı təbriklər göndərilir, məktublar göndərilir. Bütün bu təbrikləri göndərən insanlara təşəkkürümü bildirirəm. Heç vaxt öz doğum günümü qeyd eləməmişəm. Həmişə doğum günümdə məcburi köçkünlərlə görüşmüşəm. Şəhid ailələriylə görüşmüşəm. Bu isə doğum günümün ərəfəsində işğaldan azad edilmiş torpaqlarda Mehriban xalımla birlikdə olmuşam. Zəngilan, Qubadlıda və əskərlərlə, əgər belə demək mümkündürsə, bu günü qeyd eləmişəm. Bu gün də Bakıdayam, ailə üzvlərimlə birlikdə bu dəfə də heç bir qeyd etmə olmayacaq, heç nə qeyd etməyəcəyik. Sadəcə olaraq özümüz oturub söhbətləşəcəyik, danışacağıq. 20-ci il sona çatır. Bu il bizim üçün çox uğurlu olubdur. Tarixi qələbə çalmışıq, zəfər çalmışıq. Torpaqlarımızı işğalçılardan azad etmişik. Eyni zamanda kədərli il olubdur. Şəhidlər vermişik. Gənc evladlarımız vətən uğrunda, torpaq uğrunda həlak olub, şəhidlik zirvəsinə ucalmışlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların yaxınlarına Allah səbir versin. Allah bütün yaralı hərbçilərimizə şəfa versin. Əminəm ki, bundan sonraki illərdə ölkəmiz üçün uğurlu olacaq. Azərbaycan inkişaf tərəqqi yoluyla gedəcək. Dağıdılmış şəhər və kəndlərimiz bərpa ediləcək. Böyük quruculuq işləri gələn ildən başlanır və əminəm ki, Azərbaycan xalqı bu quruculuq işlərində, müharibə dövründə olduğu kimi birlik, həmrəlik göstərərək öz böyüklüyünü bütün dünyaya bir daha göstərəcəkdir. Bir daha, əziz bacı qardaşlarım, təbriklərə görə təşəkkürümü bildirirəm. Sizi qarşıdan gələn yeni il bayramı münasibətilə, dünya azərbaycanlarının həmrəliyi günü münasibətilə ürəkdən təbrik edirəm. Qarabağ Azərbaycandır!